45 manatdan 37 manata indirimə düşmüş Pardis firmasının 24 parçadan ibarət boşqab dəstləri. Baxın, dərin boşqabı, aşı, dolması, pendiri, hamısı bir yerdə 24 parçası, cəmi 37 manat dəyərli izləyicilər. Rüsumka rəngləri gördüyünüz kimi hər 4 rəng indirimə daxildir. Aş ölçüsü 24 cm-dir. Firması Pardis firması dəyərli izləyicilər. Buyurun, gəlin, yararlanın, say olaraq həqiqətən məhduddur. Deyə bu modeldir, xanım, belə bir modeldir. Yağmur firmasındandır. Ya belə. Işılçın özü görsün. Farf orada tərkibi. Bu şəkildə də baxa bilərsiniz. Salam, hörmətli Instagram izləyicilərimiz, xoş gördüyü hər birinizi. Yeni gələn granit qazan dəstlərimizi sizlər üçün təqdim edirəm. 3 rəngdə mövcuddur, daha doğrusu 4 rəngdə mövcuddur. Əlavə krem rəngi də olur. Krem rəngi hal-hazırda qutarıbdır, amma olacaq. Belə bir modellərdir. Qalın granitdir, dəyərli izləyicilərimiz. Qiymət şok endirimdə 180 manatdan cəmi düşdü 129 manata. İstehsal Unigio firması, istehsalçı ölkə Germaniya. Buyurun, gəlin, əldə edin, ağır və keyfiyyətli model və ucuz model. Buyurun, tələsik say olaraq həqiqətən də məhduddur. Belə bir modellərdir. Yeni gəldi. Belə bir model, həm ləpəsi var, həm də şirniyyat. Ayaqlıdır, qiymət 23 manat. Super endirimlərlə yenidən qarşınızdayıq. Gördüyünüz bu boş qab dəstəri 12 dərin, 12 aş, 12 dolma, 12 ədəd pendir. Hamısı bir yerdə qiyməti cəmi 65 manat. Gördüyünüz belə rənglərdə də mövcuddur. Belə bir rənglərdə mövcuddur, dəyərli izləyicilər. Hər biri 65 manata. Yağmur firmasına məxsusdur. Türkiyə istehsalıdır. Və gördüyünüz modellərin bulutları da dükkanımızda mövcuddur. Diqqətiniz üçün təşəkkürümü bildirirəm. Salam, hörmətli istifadəçilər, yeni gələn ədviyyat qabımızı sizlər üçün təqdim eləmək istəyirəm. Yağmur firmasına məxsusdur, 7-lidir, gördüyünüz kimi 3 böyük, 4 balaca. Qiyməti endirimdədir, 2 rəngdə dükkanımızda mövcuddur. Çox gözəl bir maldır, ağız hissəsi rezindəndir, gördüyünüz kimi çox gözəl və incə maldır. Belə bir modellərdir, diqqətiniz üçün təşəkkürlər. Salam, hörmətli istifadəçilər, yeni gələn gündəlik boşqab dəstlərimizi sizlər üçün təqdim edirəm. Gördüyünüz bu model şok endirimdə 48 parçası cəmi 48 manat. Gördüyünüz bu model 48 parça, yəni 4x12x12 cəmi 47 manata. Gördüyünüz bu versiyacı 48 parçası cəmi 47 manata. Gördüyünüz bu qara boşqab dəsti mərmərli 4x12x48 ədədi 53 manat. Bu gördüyünüz model yağmur firmasına məxsusdur, 65 manat 48 parçası. Bu gördüyünüz model 48 parçası 65, bunu da artıq 65 manatla gəlib əldə edə bilərsiniz. Belə qiymət yoxdur. Salam, hörmətli və dəyərli Instagram izləyicilərimiz, xoş gördük hər birinizi. Bu gördüyünüz modellər endirimə düşdü, bax, gümüşü modellər. Bu ölçü 20 manat endirimə düşdü, həqiqətən də endirimdədir. Bu gördüyünüz ölçü 27 manat endirimə düşdü. Bu gördüyünüz ölçü isə 35 manata. Ən böyüdür, diametr 56 cm-dir, dəyərli izləyicilər. Yəni ki, həqiqətən də böyükdür. Əl ölçüsü ilə sizlər üçün təqdim edirəm. Yəni ki, kifayət qədər böyük ölçülərdir. Diqqətiniz üçün təşəkkür edirəm. Salam, hörmətli istifadəçilər, yeni gələn şüşəli patnoslar yağmur firmasına məxsusdur. Qiymət şok endirimdə cəmi 30 manat. Görürsünüz keyfiyyətin gözəlliyi. Salam, hörmətli və dəyərli Instagram izləyicilərimiz. Bu gördüyünüz modellər yeni gəldi və həqiqətən də qiyməti şok endirimdə. Bu kiçik ölçü 30 manat yox, cəmi 23 manat. Bu orta ölçü, bax gördüyünüz kimi 45-50 manat olub dükkanımızda satışı daha əvvəl, cəmi 35 manata. Böyük ölçüdə 55 manat idi satışı, cəmi şok endirimdə 40 manata. Nəzərinizə çatdırım ki, ölçü 56 cm, bu ölçü 45, o pişi, yəni o yan bu yan, bu da ki 36 cm-dir, yəni kiçik deyil, kifayət qədər böyükdə ölçüsü ilə göstərirəm. Diqqətiniz üçün təşəkkürlər. Dünya brendi yağmur firmasına məxsus olan bu gördüyünüz boşqab dəsti şok endirimdə. Dəstə daxildir, 4x6x6 boşqab. İçində dərin boşqabı da var. Dərin boşqab bu şəkildədir gördüyünüz kimi. Belə bir modeldir. 6 ədəd
belə kasa daxildir dəstinin tərkibinə. Bir orta bulud, bir ədəd də böyük bulud. Dünya brendi yağmur firmasına məxsus olan gördüyünüz boşqab dəsti shop endirimdə toplam 32 parçadan ibarətdir. Dəstə daxildir 4 cür 6 ədəd boşqab, 6 ədəd dərin boşqab, 6 ədəd kasa, belə bir kasa, bir böyük bulud, bir orta bulud. Hamısı bir yerdə shop endirimdir. Dünya brendi yağmur firmasına məxsus olan yeni Farfur komod dəsti şok endirimdə dəyərli izləyicilərimiz. Dəstə daxildir 2 ədəd meyvə qabı, 1 ədəd güldan, 1 ədəd belə konfet qabı. Qiymət hamısı bir yerdə cəmi 127 manat. Belə qiymət heç yerdə yoxdur dəyərli izləyicilər. Gəlin aparın. Qaşı düşəndən deyil, bunu nəzərinizə çatdırım. Çox qəşəng və çox gözə gəlimli bir modeldir. Diqqətiniz üçün təşəkkürümü bildirirəm. Salam, hörmətli Instagram izləyicilərimiz. Gördüyünüz bu komod dəsti şok endirimdə. 200 manat da yox, 150 manat da yox, cəmi 138 manat. Dəstə daxildir 2 meyvə qabı, 2 qənd qabı və 1 ədəd güldan. Buyurun, tələsin, say məhduddur.